Bəzi banklar müştəriyə kartı balansına kredit daxil etməklə verirlər. Aldığı kartın içindəki vəsaitin kredit olmasından xəbərdar olmayanlar isə həmin məbləği xərclədikdən çox sonra banka borclandıqlarının fərqinə varırlar. Bu da müştəri ilə bank arasında narazılıqlara gətirib çıxarır. Deyək ki, bu adama orada 1000 manat kredit açılırsa, buna 500 manat özün pulu varsa, görür orada 1500 manatdır. O bilmir ki, məsəl üçün deyək ki, bunun 500-ü özündür, yadından çıxır ki, o da gelib 800-ü götürəndə növbəti o 200, deyək, 300 olub bunun krediti. Və bir müddətdən sonra görür ki, artıq buna bir faiz gəlibdir. Bu da nədir? Əslində, yəni, sadə bir vətəndaşın məlumatından istifadə edir. Əvvəllər insanlar bankdan kredit götürərkən müxtəlif tələblərlə rastlaşırdılar. Bugün isə banklar özləri asan üsulla kreditlər təklif edirlər. Ekspertlər hesab edir ki, bunun səbəbi insanların banklardan əvvəlki kimi kredit götürmək istəməmələridir. Devalvasiyadan sonra bir sindrom yaşadı. Yəni, insanlar artıq biraz belə deyək ki, bunun riskli olduğunu anlayırlar. Deyərdim ki, devalvasiyaya qədərki dövr, o Sovet dövründən qalmış, yəni ki, bu vəsaiti götürək, nə vaxtsa bağışlayacaqlar, ödəyə bilməsək. Və o devalvasiya o sindromu qırdı. Yəni ki, artıq yeni bir sindrom yarandı ki, yox, öhdəlik bütün hallarda ödənilir. Banklar öz kreditlərini mümkün qədər çox müştəriyə satmaq istəyir. Bu məqsədlə müxtəlif vasitələrə əl atırlar. Kredit təkliflərini biz analiz etdikdə görürük ki, burada da bir mənalı olaraq bir rəqabət mühiti şəraitində öz kreditlərini mümkün qədər daha çox müştəriyə satmaq istəyirlər. Bu zaman müəyyən istiqamətlərdə komisyon xərclərinin tətbiq edilməsi, müəyyən istiqamətlərdə digər xidmətlərə yönəlik güzəştlərin olması, istər cashback formasında deyək, istərsə komisyon haqlarının sıfır olması və yaxud da yuxarı olması, bu bazarın özünün yaratdığı şəraitdir. Həmin kredit kartlarının faizləri isə fərqlidir. Belə ki, faizlər regionlarda və müştərinin gəlirinin qiymətləndirilməsinə əsasən dəyişir. Kreditin geri dönüşü ilə bağlı risklər çox olduğu zaman kreditin faizi də banklar tərəfindən daha çox təyin edilir. Məsələn, bir nəfər iki adama borç pul verəcəkdirsə, pulu geri qaytarma şansı daha az olan insanlara daha yuxarı faizlə, amma əminlik olduğu təqdirdə ki, bu insan bu pulu mütləq geri qaytaracaqdır, o zaman daha aşağı faizlə və yaxud da ümumiyyətlə faizsiz belə insan insana bu pulu təqdim edir. Ekspertlərin fikrincə, ölkəmizin maliyyə sektorunun inkişafı dünya inkişaf tendensiyasından geridə qalır. Bu səbəbdən diqqət istehlak kreditinin üzərində cəmlənir. İnkişaf etmiş ölkələrdə bank kreditləri insanların yararlandığı əsas mənbə deyil. Mənbələr o qədər çoxdur ki, lazım olan vəsaiti başqa üsullarla da əldə etmək olur. Orxan Aslan, Tural Əlizadə, APA TV.